Yurdum hardayam? Yurdum Ordubadda. Ordubadın dağlarına bax. Bax, bax. Gör nə gözəl dağları var. Bax, bu dağlar. Sonra bax, bu dağlara bax. Ordubad başdan ayağa dağlarla əks olunmuş. Zəngəzurumuz var dağların o yanında. Təbrizimiz var dağların o yanında. Böyük Azərbaycanımız var. Ən böyük gözləyirik, böyük ümidlə gözləyirik ki, böyük Azərbaycan Hasan bir-birinə qovuşacaq. Və bu bildiyiniz kimi bu dağlar həmin dağlarla birləşəcək. Azərbaycanın bütün dağları bir-birinə ötürücü yollarla bir-birindən qovuşacaq. Ordubad türk məskənidir. Ordubad türk yurdudur. Ona görə buradan bütün türklərə, Ordubadın ən yüksəkliyi olan bir yüksəklikdən türk dünya türklərini salamlayıram. Sağ olsun Ordubadlılar. Gördüyünüz kimi qədim diyardan qədim böyük insanlar çıxır. Ona görə sağ olsun.